وذكر فإن الذكرى تنفع المؤمنين. الأنعام السحاب. Bugün sağ olsaydı ən cahil, cahil deməyək əzmində, ən zəif şeyxin belə yanında cahil qalardı elmdə. Bugün deyir, uydurulan elmlər, üsulu, fiqir, furu, nəhs elmi, sarf elmi, üsul elmi, təfsir elmi və s. və s. Bunu bizim Quranı yazıb, yoxsa? Mən bunu, yox, belə mən fonda gördüm yazılmışdı. Yəni. Yox, türkcə idi, yoxsa? Azərbaycanda yazılmışdı. Bir çünki səhabə deyir, matematiklər məhəttəl qalar, yəni heç birindən başlıqmaz, cahil qalar deyir. O, həmin adamın cahilliyidir də. O adamın cahilliyidir. O, heç bilmir ki, bu elmlər necə əmələ gəlib. Aydındır. Yəni, məsələn, götürək sarf elmini, nəhv elmini. Yəni, sarf elmi, nəhv elmi nədir? Ərəb dili qaydaları. Sahabələr hansı dillə danışırdılar? Fasih ərəbcə danışmırdılar. Fasih ərəbcə danışırdılar. Sadəcə olaraq bu adam bilmir ki, yəni, bu elmlər necə əmələ gəlib? Sahabələrin zamanında, tabiinlərin zamanında, Allah Rasulunun zamanında, ondan sonraki əsrlərdə bütün şəri elmlər var idi. O, bugün bizim o usulun, usul elminin qaydaları ki, deyirik, fikrin qaydaları və ya ərəb dili və s. Onlar hamısı tətbiq olunurdu. Sadəcə olaraq biz deyə bilərik ki, bu elmlər tədvin olunmamışdı. Yazıya köçürülməmişdi. Müstəqil bir elm kimi tərtib olunmamışdı. Bunu deyə bilərik. Amma deyə bilmərik ki, onların zamanında bu elmlər yox idi. Bu elmlər yox idisə, hardan gəldi? Onda biz elə çıxır ki, dinin içərisində yeni bir din uydurduq. Yəni, bunu deyən adam bunu demiş olur. Demək istəyir ki, sonradan, məsələn, 4 əsr, 5 əsr sonra dinin İçərisində dinlər uydurulub. Belə olmuyor, baxı. Bu elmlər hamısı olub. Sadəcə olaraq, bu elmlər zaman keçdikcə, illər ötdükcə, sistematik hal alıb, tədvin olunub, tərtiblənib. Yəni, mən uzunçuluq eləmək istəmirəm. Məsələn, bir-bir deyə bilərəm sənə hədis elmi necə oldu, fiqh elmi necə olub, usul elmi necə olub, məsələn, nəhv elmi necə olub. Yəni, misal üçün, adi bir misal deyim, məsələn, tutaq ki, bugün əlimizdə ərəb dili qramatikasına dair ən qədim və ilk kitablardan biri, məsələn, Sibəvəyhin kitabidir. Kitabın adı elə Əl-Kitabdir. Misal üçün, tutaq ki, o olsun və başqa alimlər. Ərəb dili qramatikasına dair yazır ki, Məsələn, kəlamın üç növ var. Feil, isim və hərf. Nə dedi? Dedi, kəlamın üç növ var. Feil, isim, hərf. İndi sən gəlib sual verirsən ki, bu alim bunu hardan çıxartdı ki, kəlamın üç növ var. Və bunlar da feildi, isimdi, hərfdi. Yəni, dördüncü yoxdur. Yəni, bu üç rəqəmini hardan çıxartdı? Bu həddi necə qoydu? Sahabələr belə bir hədd qoymuşdular. Allah Rasulunun zamanında belə bir hədd var idi. Bəli, var idi. Amma bu cür tərtib olunmamışdı. Bunu necə qoydu? Baxırıq ki, ərəb dilinin qaynağı mənbəsi nələrdir? Cahiliyyə, ərəb şeirləri və nəzimləri, nəsirləri, Yəni, ərəb şeir və ədəbiyyatı, hətta cahiliyyə, yəni Allah Rasulunun peyğəmbərliyindən hətta 150 il, 200 qabağı qayıdır və onlar hamısı qalır. Və həmçinin Quranın özü də ərəb dilinin sırf lüğə yönündən, mənbələrindən birisidir. Aydındır. Baxırlar ki, bu ərəb dili, mənbələrində, yəni ərəbin danışığında kəlam, isim, feil və hərfdən ibarətdir. Yəni, bu üçündən kənara çıxmır.
Quranda, sünnədə, ərəb cahiliyyə şeir ədəbiyyatında budur. Dördüncü yoxdur. Yəni ərəb dilində, yəni sahabelər danışanda, onların danışığında ağızlarından çıxan bütün kəlmələr ya feil idi, ya ism idi, ya hərf idi. Bu da yazır ki, və salam. Üç növ var: feil, isim, hərf. İndi sahabə danışanda dördüncü nə danışırdı? Budur yəni. Səcə bu onu nə elədi? Bir nizama saldı, tərtibə saldı. Bu bir misaldır. Başqa elmlər də həmçinin. Məsələn, götür indiki anlamda usul fiqh kitabları ki var ha. Əvvəl usul kitabları belə olub ki. Məsələn, bax ən birinci usul kitablarının müəllifləri, məsələn İmam Şafinin Ər-Risaləsinə bugünkü usul kitabları kimi deyil. Və ya Xatib Əl-Bağdadinin Əl-Fəqih vəl-Mütəfəqih usul kitabıdır. Kitabı açırsan, usula dair bablar gətirir və hər babın altında həmin o qaydaya, usul qaydasına dəlalət edən ayələri, hədisləri sahabə və tabiinin sözlərini qeyd edir. Yəni, sahabə tabiinin sözündən o usul qaydalarını çıxarır. O sonradan illər keçdikcə, hə, indiki usul kitablarına sən açsan, baxırsan ki, filan qaydanı gətirir, qaydanın növlərini gətirir. Bu tərtibatdır. Bəli, ola bizim sahabələrin zamanında bu tərtibat yox idi, bu sistem yox idi. Amma bu elmin özü və özəyi var idi. Bu belə deyil ki, tutaq ki, 200 il, 300 il keçdi, dinin içərisində bir dəhər din çıxartdılar. Belə olmuyor. Yəni, məsələn, götür, məsələn, Quranı anlama üslubu, təfsir üsulu. Bu təfsir üsulu kitab olaraq yazılıb, elm olaraq tədvin edilib 3-4 əsrdən sonra tutaq ki. Amma məsələn, tabiinlər, tutaq ki, Mücahid kimi, Tavuz kimi, məsələn, Qatada kimi, Ata ibn Əbi Rabah və qeyriləri, tabiinlərdən, Quran təfsirçiləri. Kimdən götürüblər bu təfsiri və bu təfsirin qaydalarını və bu ayələrin təfsirlərini? Sahabələrdən. Sahabələr də Allah Rasulundan. Məsələn, Mücahid deyir ki, və onlardan sonra gələn nəsildə onlardan. Onlardan sonra gələn nəsildə onlardan. Onlardan sonra gələn nəsil, hə, bunu neyniyib? Qələmə alıb. Elm belə əmələ gəlib. Yoxsa onu qələmə alan alim belədir ki, yatdı, yuxuda nəsə gördü, durdu, deyir ki, mən nəsə yazasam. Belə şey olmuyor, baxı. Bu, hamısı cahilliyin nəticəsidir. Təsəvvələ, Mücahid deyir ki, Mücahid İbn Abbasın tələbələrindən, Məkkəli təfsirçilərin imamlarından tabiin olun. Mücahid deyir ki, Qur'anı 3 dəfə, yəni əvvəlindən sonunacan 3 dəfə İbn Abbasa ərz elədi. Əvvəlindən sonunacan Qur'anı 3 dəfə İbn Abbasa ərz elədi. Hər bir ayənin üzərində dura-dura. Niyə nazil olub? Nə vaxt nazil olub? Filan kəlmənin mənası, filan şeyin mənası. Dün bir təfsir oxuyurdum. Qurtubin təfsirində bir ayə ilə əlaqəli. Deməli, tabiinlərdən birisi Səid ibn Musəyyəbə sual verir, o da tabiindən böyüklərindəndir. Deyir ki, Quranda gələn o qovlən kərimə, məsələn, filan kəsinə yumuşaq danış, qovlən kərimə, deyir, Quranda gələn bu ləfsin bütün yerlərdəki mənasını bildiyin, bir dən filan ayədən başqa, o mənası nədir? O da ona izah edir, məsələn, hansı qaydayıb və s. belə. Ona görə İmam Buxar deyir ki, deyir, təfsir sənə Mücahiddən gəldi, bəs eləyər. Yəni, başqasına dönməyə ehtiyac yoxdur. Elmlər belə əmələ gəlir. Həmçinin fiqh, məsələn, tutaq ki, alim fiqh kitabında yazır ki, namazın 9 dənə şərti var. Məsələn, 12 dənə və ya 14 dənə rukunu var. 8 dənə vacibi var. Bu 9 rəqəmi, 12 rəqəmi, 8 rəqəmi harada çıxdı? Bu ət-tətəbbu və istiqra deyirlər, bayaqlar dediyim məsələ. Yəni, bu baxıb Quran və sünnəyə, Allahın kəlamına, Rasul sallallahu aleyhi və səlləm kəlamına və həmçinin sahabənin qövrünə, yəni şəri dəlillərə baxıb, görüb ki, namazın şərtləri 9-da önə keçmir. Və salam. Yəni, bu alim nəyinə mükəlləfdir? Şəri dəlillərlə mükəlləf deyil. Qutardır. Məsələn, tutaq ki, bugün alimlər deyirlər ki, məsələn, lə ilahə illallah şərtləri var. Məsələn, 7 dən şərti. Bunu hardan çıxartdı? Yatıb yuxusunda gördü? Yox. Baxır ki, lə iləhə illallah nə əlaqəli hədislərə? Gör ki, bütün hədislər qeydli gəlir.
bütün hədislərdə Allah Rasulu qeyd qoyur. Məsələn, deyir ki, kim qəlbində yəqin olaraq lə iləhə illallah desə, daxil olar cənnətə. Deməli, Allah Rasulu nəyi qeyd elədi, nəyi şərt qoydu? Yəqinliyi. Və salam, yazdı, lə iləhə illallah şərti, yəqinliyi. Baxır ki, Allah Rasulu buyurur ki, mən qalə lə iləhə illallah muxlisan. Kim xalis olaraq lə iləhə illallah desə, daxil olar cənnətə. Deməli, ixlas. Nə qədər oldu? 7 dənə. Və salam, buna da ət-tətəbbu və istiqra. Yəni, bu araşdırma nəticəsi, yəni şeyində gəlinən nəticədir. Və bunlar hamısı dəlil üzərində olur. Aydındır. Yəni, kimsə deyə bilməz ki, filan kəs deyir ki, lə ilə illallahın 7 şərti var. Sahabən zamanında sahabələr deyirdilər ki, lə ilə illallahın 7 şərti var. Bu cahillikdir. Yəni, bu savadsızlığın, belə bilirsən, yəni, söz tapa bilmirsən həqiqətən ki, nə deyəsən buna. Bir axı ki, məsələ deyil, hamı danışır. Kim istəyir, danışır. Və iş orasındır ki, dünyəvi məsələlərdə belə deyirlər. Yəni, məsələn, dünyəvi məsələdə o belə deyil. Heç vaxt görmərsən ki, tibb barədə nə isə paylaşsın, astronomiya barədə nə isə düzəltsin, şəkil paylaşsın. Belə deyil. Bilir ki, o başı girən yer deyil, ona görə. Amma din barədə bizdə hamı danışır. Slesarda danışır, tutaq həkimdə danışır, santexnikdə danışır. Ədəbiyyat müəllimi də danışır, riyaziyyatda. O problemdir, Allah qorusun. Halbuki, ən çox ehtiyat tələb eləyən şey budur. Çünki həm elm olaraq daha çox şiddətlidir, daha çox dərindir elm olaraq. Ona görə fikir versən, tutaq ki, tibb elmin, məsələn, hər hansı bir elmi, hansısa bir alim bəlkə əhatə eləyə bilər. Amma şəriət elmlərində bu demək olar ki, qeyri-mümkün səviyyədədir. Ona görə hətta şəriət alimləri də ayrılır. Deyilir ki, məsələn, mühəddislər, hədis alimləri, fəqihlər, fiqh alimləri, müfəssirlər, təfsir alimləri. Aydındır. Bütün şəri elmləri ehtiva eləmək. Yəni, bayaq ki, misala qayıdıram. İndi bir adam qayıdıb desin ki, sahabələrin zamanında belə bir şey var idi ki, tohidin üstdən şərti, namazın 9-dən şərti, lə ilə illan 7-dən şərti. Ola bilsin, bu rəqəm yox idi. Amma o şərtlər var idi. Yəni, sahabə bilirdi ki, namazın şərtləri nədir? Tutaq ki, qiblə. Sahabə qibləyə yönəlmirdi. Sahabə qibləyə yönəlməyə namazın şərti görmürdü. Hə? Və salam da. Tutaq ki, namazın şərtlərindən nə? Namazın vaxtının girməsi. Nə sahabə məğribi sübdə qılırdı. Yəni, gör, nə qədər savadsız olasan. Namazın şərtlərindən nə? Örtünəcən yerin örtülməsi, yəni satra avra. Namazın şərtlərindən birinə namaz qılacağın yerin nəcasətdən təmiz olması və ya namaz qıldığın paltarın. Namazın şərtlərindən birinə dəstəmaz və ya qüsurlu olmağın. Yəni, sahabə dəstəmazsız namaz qılırdı. Və ya sahabə namaz üçün dəstəmaz alanda etiqad eləmirdi ki, bu dəstəmaz namazın şərtidir. Yəni, bunsuz namaz olmur. Aydındır, yəni. Sadəcə olaraq, hə, bəli, deyə bilərik ki, elm olaraq bu tərtiblənsin. Bu, bəli, yox idi. Amma bu var idi axı onlarda. O cümlədən lə iləhə illallah, o cümlədən usul, o cümlədən ərəb. Bütün elmlər belə. Bu elmlər şəri elmlərdir. Və şəri elmlərin mənbəyi əsasən üçdür. Və salam. Bütün şəri elmlərin mənbəyi Qurandır, sünnədir, bir də sahabə qövrü, sahabə fəhmi. Bütün şəri elmlərin mənbəyi budur. Hə, bu başqa məsələdir ki, ilk usul-ü fiqhə dair ilk kitab yazan kim olub? İlk dəfə, məsələn, mustalah elminə dair kitab yazan kim olub? İlk dəfə, məsələn, həmbəli fikrində fikri mətin yazan kim olub? Başqa məsələdir. Tutaq ki, məsələn, heç sahabə dönəminə qayıtmayaq, gəb elə deyək. Heç sahabə dönəmi, tabiin dönəmi deyək. Başqa cür müqayisə edək. Həmbəli fikrində ilk fikri mətini yazan Xiraq olub. O da İmam Əhməddən demək olar ki, nə bilim, indi bir əsir. Təxmini soğuram yaşayır. İndi bu o deməkdir ki, İmam Əhmədin öz zamanında İmam Əhmədin fikri yox idi. Olmayan şeyi bir əsrdən soğuram o xirəqi neynədir? Yatdı yuxuda İmam Əhmədin fikrini gördü. Yox. Hə, indi mən sənə o etabı danışsam, necə oldu ki, o yazdı və hansı mərhələlərdən keçdi? Onu biləndən sonra deyirsən, aaa, indi mənə çatdı. Problem bu deyil ki, sən bunu bilmirsən. Problem odur ki, bilməyə danışırsan. Və zənn edirsən ki, bilirsən. Və bunu paylaşırsan. Və etdiyin də din adınadır. Hə. Sadəcə o düşmənçilikdir, əgər deyirsən ki, bunu Quranlar edib. Düşmənçilikdən də olan şeylərdir yəni.
Bax ki,